30 ildən sonra okeanda plastik tullantıların sayı balıqların sayını keçəcək. The Independent-in məlumatına görə, 50 Macourt, Oxford və Leeds universitetlərinin həmçinin kommun siyaz təşkilatının mütəxəssisləri apardıqları tədqiqatlardan sonra bu qənaətə gəliblər. Onların hesablamalarına görə, təkcə 2016-cı ildə okeana 11 milyon ton plastik tullantı atılıb. Alimlər dünya hökumətlərinin və biznes plastik qablaşdırmadan imtina etməyəcəyi təqdirdə 2040-cı ildə onların bazarda həcminin 2 dəfə artacağını proqnozlaşdırıblar. Okeana atılan tullantıların həcmi 2040-cı ilə kimi 29 milyon tona çata bilər. 2050-ci ildə isə suda olan plastik kütlelerin sayı balıkların sayını çeçecek diye araştırmada bildirilir. Plastik cisimler hırda hisselere parçalanmakla deniz eksotimine zarar vurur. Okyan, konsüzyonun məlumatına göre, vahşi tabiatın azı 600 yüz növü okyanda zibilin tesirine düşüp bir sıra balıklar ise plastik zibili qida ilə səf salır. Sonra isə həmin zibil dəniz məhsulları bazarı ilə insanların qida zəncirinə düşür.